Anama değil. Anama değil. Balası gelen dağlar denen gözleri gülen gülen gülen. Nəbinin atını heç at keçmədi. Qoy sənə desinlər, ay qaçaq Nəbi, Həcəri özündən, ay qoçaq Nəbi. Qubadlıdayıq. Qaçaq Nəbinin kəndi Aşağı Molluda. Çətin ilə gəlib çıxdıq bura. Məzarı tapmaq asan olmadı. İşğaldan azad edilən digər ərazilərdə olduğu kimi burada da eyni mənzərə ilə rastlaşdıq. Kəndin sadəcə adı var. Nişanələr isə dağıdılıb. Donub qalır insan. Həkərinin çayı səsi bir tərəfdən insanın o deyir, insan çox həyəcanlı olanda, çox sevincli olanda nitki quruyur, söz tapa bilmir. Hal-hazırda o vəziyyətdəyəm. Kötücə Həcərin 3 yaşı olub, erməni silahlı birləşmələri Qubadlını işğal edəndə. Hər şeyi atası İlqarın danışdıqlarından saxlayıb yaddaşında. O ehtimallarla da gəlib ulu nənəsinin məzarını tapdıq. Bir insana ad qoyulan zaman o adın önəmi, o adın məsuliyyətini, elə kiçik yaşımdan o adın məsuliyyətini aşılanaraq bu yaşa kimi gəlmişəm. Ona görə də özümü Həcər kimi hiss etmək belə qürur vericidir. Həcər yazında, ay qaçaq, nəbi, ay balam, ay qaçaq. Elə ulu nənəsinin adına layiq yetişib Həcər. Onun kimi at çapıb, silahdan sərras istifadə edir. Uşaqlıqdan, 8 yaşımdan, 9 yaşımdan at çapmağa başlayırdım. Zakitala da gedəməydim. Amma inanıram ki, o gün artıq, o gün yetişib ki, mənim Azərbaycanın digər bölgələrində at çaparaq, xəyalını qurduğum, ki bir gün gələr, Qubadlıda at çaparam dediyim, dağlarda atın tozunu qaldıraraq dediyim dövr gəlib çıxdı. Həcər adını ona Əliş babası verib. Qaçaq Nəbi ilə Həcərin tək qız övladı, Zeynəbin oğlu da Əliş. Qubadlının işğalı zamanı düşmənə qarşı vuruşub və öz yurdunda şəhid olub. Həcərin atası İlqar da Füzuli uğrunda döyüşlərin iştirakçısıdır. Qubadlının işğaldan azad edilməsi xəbərini alandan sonra sevincindən dünyasını dəyişib. Atasının, ulularının yurdunu görmək arzusunu isə Həcər yerinə yetirdi. Deyir ki, uzun illərdir bu anın ancaq xəyalını qurub. İndi isə realda yaşayır arzuladığı anları. Özümü belə ifadə etsək, Qubadlının zəvvarı kimi hiss edirəm. Ziyarətgah kimi hiss edirəm. Məzar bizim üçün ziyarətgahdır. Əl-axsus da Həcər məzarı. Və ziyarətdən qaydandan sonra ən müqəddəslərin əlini öpüləsi gərəkilirsə, bunda başlıca şəhid anaları, qazilərimizin yaxınlarıdır ki, onlar sayəsində biz bu günləri buradayıq. Qaçaq Nəbi və Həcərin övladlarının olması uzun müddət gizli saxlanılıb. Nəbi Kərbaladan qayıdarkən Türkiyə-İran sərhədində yerləşən Larni kəndində cəsusların pusqusunun qurbanı olub. Özündən sonra Əhməd, Xəlil və Zeynəb adlı övladları qalır. Həmin vaxt oğulları 13-15 yaşlarındaydılar. Həcər onları Türkiyəyə qaçırır ki, Nəbinin yadigarlarına zərər gəlməsin. Özü isə qızı Zeynəblə kənddə qalır. Təqiblərlə üzləşdiyindən yaxın qohumu Həmzə ilə ailə qurur. 1914-cü ildə 54 yaşında Aşağı Molluda vəfat edir Nəbinin Həcəri. Onu kəndin ən görkəmli yerində torpağa tapşırırlar. Bu isə əbəs yerə deyildi, çünki xalq qəhrəmanı Qaçaq Nəbiyə böyük bir ehtiram var idi. Eləcə də Həcərin özünün Aşağı Mollu sakinləri arasında böyük nüfuzu, böyük hörməti var idi. Ona görə də o dünyasını dəyişəndə axsaqqallar Həcəri məhz burada dəfn etməyə qərar verirlər. Buradan isə Aşağı Mollu kəndini bütünlüklə görmək mümkündür. Sovet dövründəki qadağalara rəğmən sakinlər onun məzarını bərpa edirlər. Lakin işğal zamanı mənfur qonşularımız məzar üstü abidəni dağıdırlar. Aşağı Mollu düşmən tapdağından azad edildiyidən sonra Həcərin uyuduğu yer Qubadlı rayon icra hakimiyyəti və kənd ziyalılarının təşəbbüsü ilə bərpa olunub. Bu isə xalqın öz qəhrəmanlarına sevgisinin təzahürüdür.
Günel Habil qızı, Elşad Heydarov, Cavid İsmail, ASTV Xəbər.